Zəfər günü ev vaxta da böyük coşqu ilə qeyd olunub. Şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə Zəfərin Mübarək Azərbaycan adlı bayram konsertində rayon rəsmiləri, şəhid ailələri, müharibə iştirakçıları və ictimaiyyət nümayəndələri iştirak edib. Təşkil olunan bayram konsertində Zəfər günü münasibəti ilə təbriklər səslənib. Möhtərəm Prezident Müzəffər Ali Baş Komandan İlham Əliyevin başçılığı ilə qazanılan zəfərin tarixi əhəmiyyətindən söhbət açılıb. Əməkdar artist Gülüstan Əliyevanın və digər müğənnilərin ifalarında Yevlaqda xoş əhval ruhiyyə yaranıb. Konsertin sonunda bayram atəşi Rahim İbrahimoğlu, Yılgiz Abdurrahmanlı, Dünya TV.